Son günlər Prezident İlham Əliyevin iştirakı ilə yeni istehsal müəssisələrinin açılması, real sektorun inkişafı, digər tərəfdən isə iş yerlərinin yaradılması baxımından vacibdir. Millət vəkili iqtisadçı Vüqar Bayramovun sözlərinə görə, yeni müəssisələr birbaşa sənaye məhsullarının istehsalını həyata keçirəcək. Bu isə sahibkarlıq imkanlarının və qeyri-neft sektorunun genişlənməsinə şərait yaradacaq. Hacıqabal sənaye məhəlləsi investisiyanın cəlb edilməsi, qeyri-neft məhsullarının istehsalı və xüsusən də yeni şeylərin yaradılması baxımından seçilən məhəllələrdən biri olacaq. Çünki bu nəticə itibarilə həm dövlət dəstəyinin gücləndirilməsi anlamına gəlir, nəzərə alsaq ki, sənaye məhəllələrində fəaliyyət göstərən sahibkarlar geniş miqyaslı vergi güzəştlərindən faydalanmaq imkanına malik olurlar. Eyni zamanda bu həm də regionlarda ixtisaslı kadrların işlərin təminatına müsbət təsir göstərəcək və xüsusən də sənaye məhsullarının istehsalı ixtisaslı kadrların tələbi artırır və bu baxımdan da ixtisaslı kadrların bölgələrdə, regionlarda işlərin təminatında xüsusi irəliləyişlər müşahidə olunur. Digər əhəmiyyətli məqam isə yeni açılan müəssisələrin ixrac yönümlü olmasıdır. Burada bir tərəfdən daxili tələbin ödənilməsi, digər tərəfdən isə ixrac imkanını genişləndirilməsinə şərait yaradacaq. Və nəticə itibarilə biz postpandemiya dövründə həm qeyri-neft sektorunun, həm istehsal imkanları, beləcə ixrac imkanlarının genişlənməsini müşahidə edəcəyik ki, bu da yeni şeylərin yaradılması və məşğulluğun təmin edilməsi baxımından vacib islahatlardan hesab olunur. Qeyd edək ki, bugün açılışı olan Hacıqabul Sənaye Məhəlləsində müxtəlif istehsalat sahələri üzrə 10 müəssisə qurulub. Layihələrin icrasına sahibkarlar tərəfindən 45 milyon manatdan çox investisiya cəlb edilib.